Dərslərimizə başlamamışdan əvvəl biz bugün döyüş bölgəsində şəhid olan əsgərlərimiz var. Əvvəlki illərdə də şəhid olan əsgərlərimiz var. Onları bir dəqiqəlik sükutla ruhlarını yad eləmək üçün biz ayağa qalxmamızı xahiş edirik və onları bir dəqiqəlik sükutla yad edirik. Ürəyindən qorxu hissini yox eləsin deyirik. Və dərsə başlamamışdan əvvəl bir ki, mövzunu mən sizinlə paylaşmaq istəyirəm. Bir şeir var, onu mən sizə oxumaq istəyirəm. 10 il oldu torpağına bastığım, xeyl oldu qılınçlara astığım, təbiətindir yorğanlığım, yastığım, sazlar qırıq, köçü tutmaz telləri, biz neynədik, cənnət məkan ellərim. Yer görünər xaqan əmir verərdi, dalğa kimi ordularım gedərdi, bizi görən dağlar, daşlar əridi, xatırladardıq coşub axan selləri, biz neynədik, cənnət məkan ellərim. Halı görər, gələcəyi sezərdik, bir zamanlar Qarabağda gəzərdik, xəritəni biz özümüz səkərdik, fət edərdik dəryaları, çölləri, biz neynədik, cənnət məkan ellərim. Günəş doğar, taleyimiz bilinər, səhər olar, hədiyyələr verilər, bir səfərdə 4 krallıq sərilər, al-al etdik, qara-qara telləri, biz neynədik, cənnət məkan ellərim. Gözəl insanlar, əmin olun ki, açılacaq Qarabağın gülləri, buna əmin ola bilərsiniz. Biz Qafqaz Universitetində olimpiada koordinatoru olaraq, olimpiada sədrliyi dövründə tələbələrimizi riyaziyyat üzrə dünya olimpiadalarına, beynəlxalq olimpiadalara aparırdıq. Bu qoşu Gürcüstan Respublikasında da olurdu, EYS-in proqramlaşdırma olimpiadasında. Orada Gürcüstan olurdu, Azərbaycan olurdu, Qafqaz ölkələri, Ermənistan da olurdu. Və biz eyni zamanda tələblərimizi riyaziyyat üzrə beynəlxalq olimpiadalarda aparırdıq. Bulqariya, Makedoniya, Albaniya və s. Orada bizim düşmən erməni tələbələri də gəlirdi oran. Biz onlarla müqayisə etdiyin zaman gördüm ki, biz bəzi mövzularda zəifik, geri qalırıq. Ondan sonra buranın açılmaq məqsədi də məhz riyaziyyatı mükəmməl şəkildə düşünə bilən, riyaziyyatı idarə eləyə bilən, riyazi salada malik, riyazi bacarığı olan şagirdlərimizi biz bu afşeronda, xırdalandan biz bunu mükəmməl şəkildə eləməyə başlayaq. Çünki düşməndən əgər riyazi olaraq da mükəmməl deyilsinizsə, düşməndən də elmi olaraq üstün deyilsinizsə ki, ora Yerevan State University, yəni Yerevan Dövlət Universiteti tələbələri gəlirdi. Hətta onlarla bizim orada ciddi bir şəkildə münaqişələrimiz də olurdu. Hətta polisə düşəcək qədər də münaqişələrimiz olurdu. Yəni, şərəfsizliyin, alçaqlığın bir azdan çoxdan hörməti var idisə, ermənilər onu da püsünə qoydular. Yəni, nəticə etibarilə demək istədiyimiz odur ki, gözəl insanlar, nə olur olsun, biz riyazi olaraq da şagirdlərimizi mükəmməl etməliyik. Riyaziyyatı mükəmməl olanlar eyni zamanda mərd olur. Riyaziyyat eyni zamanda beyindəki o sinapslar, beyindəki o neyronların arasındakı o mərdlik duyğusunu da inkişaf etdirir. Namərd olanları statistikasını çıxarsaq, görəcəyik ki, gözəl insanlar onlarda düşünmə və riyazi bacarıqlar çox-çox aşağı səviyyədədir. Ona görə də nə olur olsun, biz mükəmməl şəkildə bunu etməliyik. Hər bir Azərbaycan vətəndaşı əskərdir. Əskər sadəcə döyüş bölgəsində olmur. Evdə oturan müəllimdirsə, riyaziyyat müəllimidirsə, o bir riyaziyyat əskəridir. Fizika müəllimidirsə, fizika əskəridir. Bir insan mükəmməl rəssamdırsa, o Azərbaycanın rəssamlığa aid olan bir əskəridir. Hər kəs öz mükəmməlliyini qoruyub saxlasa, əmin olun ki, bu erməni divaları mı deyirsiniz, erməni alçaqları mı deyirsiniz, onlar bizim qarşımızda, sizin qarşınızda tab gətirməyəcək. Və bu yaxınlarda olan paylaşımlardan birisini mən diqqətinizə çatdırmaq istəyirəm, gözəl insanlar. Əsgərlərimiz kəşkə qazi olsalar, heç bir əsgərimiz şəhid olmasa, amma alın yazısı bilmək olmur, biz də şəhid ola bilərik. Hər bir əsgərimiz də şəhid olmağa əlbəttə hazırdır, amma şəhidlikdən daha çox qazi olmağa hazır olmalıyıq.
Yəni öldürmək üçün biz bunu etməliyik. Amma nə olur olsun, əgər əsgərimizin, şəhid olan əsgərimizin balaca körpələri vardırsa, 6 yaşında, 7 yaşında onları atalarının tabutunun yanına gətirməsək, atalarının şəkillərini onlara verməsək çox gözəl olar. Onlar 13 yaşına qədər, 14 yaşına qədər onları biz ovuda bilərik. Atan əsgərlikdədir, əsgərdir, əsgərdir, hər an gələ bilər duyğusundan onlar yaşasın. Onlar böyük bir travmalı, buna ehtiyac yoxdur. Onlar nə Azərbaycan bayrağının mahiyyətini tutur, nə şəhid anlayışının mahiyyətini tutur. Balaca körpələrə atasının şəklini daşıdırmaq qədər negatif bir hal yoxdur deyə düşünürəm. Mən də bir nəfər şəhid olmuşdu. Şəki bölgəsində gedib atasına və anasına bunu deməli idim. O işi mənə verdilər. Atalar bu işdə çox soyuqqanlıdırlar. Çox, deyən, normal da qarşılaya bilirlər. Uzaqdan görən kimin atası birbaşa Allah rəhmət eləsin dedi. Amma dedi, cəsarətin varsa gedib də anasına dedi. Yəni, həmin anda yer yarılsa, biz yerə girsək, düşüncəsinə yaşayır insan. Analar fərqlidir. Bütün anaların ayaqlarına başımız qurban. Amma yenə də nə olur olsun gözəl insanə biz bunu etməməyə çalışaq. Və ehtiyatda olan Leytanat Bəhman Qüdsi sizin qarşınızdadır və açıq dərsimizə başlayırıq gözəl insanə. Dərsimizdə biz dedik ki, riyaziyyatı Azərbaycan bayrağıdır. Gözəl insanə 1000 baş, 1000 000 baş, 10 milyon, bütün dünyada olan 50 milyondursa hər kəs bu bayrağa qurbandır deyə düşünürəm. Bunu bir öpək alnınıza qoyaq və dərsimizə başlayaq. Biz müəllimik və ən gözəl əsgərliyimizi nəzər edəcəyik, mükəmməl şagirdlər hazırlamaqla bu bizim üçün yetərli olacaq deyə düşünürəm.